Şəmkir sakini Dilbər Əliyeva tanınmış teleaparıcı Zahar Baxşəliyevlə bağlı ilginc iddialar səsləndirib. Dilbər Əliyeva bildirib ki, bir neçə il bundan öncə Baxşəliyevin aparıcı olduğu proqrama ayaqlarındakı problemlə bağlı müraciət edib. Görüntüləri efirə gedəndən sonra Şəmkirdən olan Məhərrəm adlı iş adamı onun əməliyyatı üçün 3000 manat pul göndərib. Ancaq Əliyevanın yalnız bir ayağı əməliyyat edilib. 2001-ci ildən xəstəyəm. 2015-ci ildə Zahara müraciət etdik. Zahar dedi ki, heç kim sənə kömək etməsə, özüm xərcini çəkib müalicə etdirəcəm. Şəmkirin Çınarlı kəndindən olan Məhərrəm adlı iş adamı mənim müalicəm üçün 3000 manat pul göndərmişdi. Həmin vəsait prodüser Tolkan vasitəsilə Zahara verildi. Ayağımın biri əməliyyat edildi, bir tərəfim qaldı. Həkim demişdi ki, 6 aydan sonra gələrsən. İndi səhətim yenidən ağırlaşıb, bəzən aylarla tərpənə bilmirəm. Məhərrəm müəllimə yenidən müraciət etməyə üzüm gəlmir, istərdim mənə kömək eləsin. Ayağa qalxım. Seollarla bərabər yaşayırıq. 25 ildir belədir. Ailədə təkcə yoldaşım işləyir, 110 manat məvacib alır. Kommunal xərclərə çatmır. Prodüser Polikas açıqlamasında belə bir faktın olduğunu təsdiqləyib. Ancaq Dilbər Əliyevanın məbləği yanlış dediyini söyləyib. Yadımdadır ki, həmin proqram efirə gedəndə qış ayları idi. Başqa bir şəmkirli iş adamı ilə çörək yeyirdik. Həmin şəxs Məhərrəm deyildi. Sujet efirə gedəndən sonra iş adamı mənim 1000 manat verdi. Aparıb Zahara verdim. Ancaq proqramda yığılan digər pullardan xəbərsizəm. Məbləğin 1000 manat olduğu isə dəqiq yadımdadır.